Orhan Bağırov. Kendi şəhərində yaşayıram. 24 yaşım var. 2014-ün dekabr ayından belə başlamışam hobbi kimi çəkməyə. Uşaqlıqda da rəssamlığa həvəsim olub. Yəni hardasa 2008-2009-da rəssamlığı bitirmişəm. 4 il oxumuşam. Oradan yaranır elə rəsmə həvəs. Deməyolar ki, videoya tələbat daha çoxdur. Axır bu 2-3 il. Ona görə qərar aldım ki, video çəkilişləri də eləməyə başlamaq lazımdır. Despacito, quiero respirar tu cuello despacito. Deja que te diga cosas al oído para que te acuerdes si no estás conmigo. İlk çəkdiyim professional çəkilişim toy günü çəkilişim olub əlbəttə ki, çünki tələbat bunadır. Təqribi hədəsə bir 300 manat pul almışdım. Ən bağlı çəkdiyimiz materiallar adətən elə toy günü çəkilən videolar, fotolar olur. Qiymətinin fərqliliyi, məsəl üçün, videoda drone çəkilişlərinin olmalıdır, qiymətə fərq eləyir, məsəl üçün, sonra iki aparatla video çəkilməkdir, sinkron çəkiliş olur. Bunların hamısı qiymətdə fərq eləyir. Çəkilişlərimizi çalışırıq restorana salaq. Məsəl üçün, restoranda klasik geyimlərlə çəkilişlərimiz olur. Məsəl üçün, dənizin qırağında çəkiliksə, kətan rubaçka geyinə bilər, məsəl üçün, bəyimiz. Xanım Ağdon geyinə bilər, belə çəkiliklər olur. Yəni, özləri seçirlər adətən, amma biz də məsləhət veririk ki, yəni, bu rənglərdən istifadə eləsəniz daha doğru olar. Xanımları çəkmək daha asandır, çünki xanımlar obraza daha uyğundurlar, daha tez yaradırlar o dediyimiz obrazları. Ona görə xanımlarla işləmək daha asan olur. Bəylərimiz biraz sıxılır. Foto çəkilişdə ən önəmli olan nüanslardan biri əlbəttə ki, işıqdır. Çünki şəkil işıq yaradır. Video çəkilişlərdə əsasən ssenariyə fikir veririk ki, biz bu kadrdan sonra nəyi çəkə bilərik? Ən uyğun kadrları seçirik, ondan sonra çəkilişlərimizi eləyirik. Əlbəttə ki, videoda da işıqlanma rol oynayır. Adamın, məsəl üçün, sağdan, sağ profildən yaxşı düşmürsə, çalışırıq ki, o profili çox tutmayaq. Balaca boydursa, çalışdığımız qədər yuxarıdan aşağı çəkdirik fotoları, çünki baxayım, boyları balaca düşür. Məsəl üçün, mən burada sizi çəkə bilərəm. Çəkdiyim zaman ışıqlanmanı az eləyib, kompüterdə onu rəngləyəndə tamam başqa bir rəngdə eləyə bilərəm. Nailiyyətlərimiz əsasən masterklasslardan olur. Məsəl üçün, biz Bakıda, Dağıstanda masterklasslarda olmuşuq. Dağıstanda olduğumuz masterklassda mən 4-cü yerə çıxmışam. Sertifikatlarımız var. 2014-dən bu yana əziyyət çəkərək bu populyarlığı qazanmışıq. Yəni, demək olar ki, biz bir gündə dayanmırıq. Hər gün əziyyət çəkirik, işləyirik özlərimizdəki hansısa bir yenilikləri öyrənək. Bunu istifadə eləməyi bacaraq insanlar üzərində, məsələn, çəkdiyimiz şəkillərdə bunu göstərə bilək. Ona yaxın fotoqraf var ki, sırf onlarla işləyib əməkdaşlıq eləmək istəyərəm. Fotoqraf olmaq üçün yəni sadəcə aparata əlinə alıb çəkməklə iş getmir. O adamın gərək özündə ola, məsəl üçün, özündə talant ola. Məsəl üçün, mənim oğlum mənə oxşuyubsa olacaq yəqin ki, amma belə olmağını istəyərəm. Gənclərimiz hobbi olaraq başlayır çəkilişə, şəkil çəkməyə daha doğrusu. Sonra amma özlərini inkişaf elətdirmirlər. Bir dənə, məsəl üçün, sosial şəbəkədə səhifə açırlar, onun da üzərində bir dənə adlarının axırına fotoqrafi sözünü artırmaqla bunlar olur fotoqraf. Azərbaycanda da sabahda fotoqraflarımız çoxdur, dərs verən. Onların yanına geçsinlər, gələcəkdə fikrimiz var studiyaca, obesli studiyalardan fərqli olur, tam fərqli. Yəni, planlarımız çoxdur.